Pasientimizin 26 yaşı var. Ultrasəs müayinəsi zamanında şişətləri var idi. Ultrasəs müayinəsi zamanı yumurtalıqda dermoid kist sualatında aşkar olundu. İndi qərar vermişik onu laparoskopik olaraq o kistanı çıxaracağıq. İndi gedirik əməliyyata. İnşallah əməliyyatımız yaxşı bitər. Əməliyyatdan sonra sizə məlumat verərik. Pasientimizdə bir neçə müddət idi dermoid kistadan əziyyət çəkirdi, ağrılar, qarnın altına ağrılar, hətta aybaşı pozulmalar vermişdi. Qərara gəldi ki, kistanı çıxardaq, sağ yumurtaqda böyük ölçülü kistaydı. Əməliyyatımızı etdik, əməliyyatımız fəsadsız bitdi, kistanı çıxartdıq, yumurtalığı qoruduq, qoruyaraq saxladıq. Nəticəmiz inşallah yaxşı olacaq. HCC Clinical Hospital. Sağlamlığınızı bizə etibar edin.